4 gün ərzində 40 könüllü döyüşçü ilə işğal altındakı Laçının 40'a qədər kəndini ermənilərdən azad edən və İrəvanı 3 gün matəmə qərq eləyən milli qəhrəman Əliyar Əliyev 1957-ci il dekabrın 14-də Qubadlı rayonunun Qəzyan kəndində doğulub. 1979-cu ildə Azərbaycan Dövlət Bədən Tərbiyəsi İnstitutunu fərqlənmə diplomu ilə bitirərək bir müddət Qubadlı rayonunun Dondarlı kənd orta məktəbində idman müəllimi işləyib. Dəfələrlə Yunan Roma güləşi üzrə Respublika, Ümum İttifaq və Beynəlxalq yarışlarda qalib gəlmişdi. Gənc pəhləvan eyni zamanda bir sıra mühüm yarışların hakimi və baş hakim olmuşdu. Onun 8 yetirməsi Respublika və SSRİ çempionu idi. Bir nəfər isə Olimpiya yığma komandasında təmsil olunurdu. Xocalı soyqırımından bir neçə gün sonra Gorusda ermənilərə ağır itkilərə məruz qoyur. Bununla bağlı Ermənistanda 3 gün matəm elan olunub. İrəvanda keçirilən mitinglərdə Əliyar Əliyevə və onun 3 döyüşçüsünə ölüm hökmü çıxarılmışdı. 1992-ci ilin aprel ayının 16-sında Qarabəbir ləqibli Suriya ermənisi Karlenin başçılığı ilə xaricdə xüsusi hazırlıq keçmiş 50 nəfərli diversiya qrupu Laləzar körpüsünü partladıb, Qubadlının sərhəd kəndlərinin rayon mərkəzi ilə əlaqəsini kəsmək, strateji yüksəklikləri ələ keçirmək üçün hücuma keçmişdi. Kəşfiyyat məlumatları nəticəsində bundan xəbər tutan və onların yolunu gözləyən Əliyar Əliyev döyüşçüləri ilə birgə onları mühasirəyə alaraq dəstəbaşıları da daxil 11 düşmən əskərini məhv etmiş, həmin meyitləri azərbaycanlı əsirlərlə dəyişdirmişdilər. 1992-ci ilin may ayının 24-də 3 vertolyot Qubadlını bombalamağa gəlir və Əliyarın döyüşçüləri həmin vertolyotları vurub salır. Sərhəddə yaxınlaşır, sərhəddə. Sərhəddə yaxınlaşmır ki. Tez trivoqa verirsən, hamı qalxır ayağa, hamı qalxır ayağa. Sərhəddi keçən kimi vurursunuz. Necə başa düşdün, qəbul?